vaxtınız xeyir. Mən Anar Manafov. Əgər yoldaşım xəstədir, epilepsiya xəstəsi gedir də, elə bir nəzarət altında olmalıdır. Həkimlər elə dinləz verib də, yəni ki, kağızları da var da, hamısı məndə. Əgər mən xeyirxalq insanlardan çox xahiş edəm ki, mənə kömək etsinlər. Əgər əlacım yoxdur, üç uşağım var, uşağım da biri elə bir ya südürqə keçilib, ya da travma alıb, bilmirəm, gözündən elə bir gözündən zəiflik var da, görmək üzrədir, yəni ki, görmür. Görür, repressi az-maz görür. Yəni ki, ona da malicə, gərək əməliyyat olmalıdır, elə yoldaşımdır, yoldaşımın nəzarət altında olmalıdır. İşə indi bir dəqiqə heç çıxa bilmirəm, hə. Başda 2 aydır. Yəni, qonşular olmasa heç mən yaşaya bilmərim, yəni ki, yoxumdur də mən. Nəsə eləyim. Pırsı işdirdim bundan qabaq, fəaliyyətçilik işdirdim. 10 manat, 15 manat günü. İndi bir dəqiqə çıxa da bilmirəm. Yəni, yoldaşım xəstədir, mən öz-özündən gedir. Çəkmişəm də xəstə olan vaxtı atmışam. Ona da baxa bilərsiniz, yəni ki. Yəni ki, çox xəstədir, amma nə evim var, nə heç nəyim yoxdur. Yəni ki, kirədə qalır, kirə pulu da mən verə bilmirəm. Çünki çox çətin vəziyyətdir mən üçün. Hər nə artıq çətindir, xarş edəm. Mehriban xanıma da mən yazmışam. İlham Əliyevə də yazmışam. Yəni ki, mənə heç bir, hər yerə müraciət edirəm ki, heç bir yerdə mənə köməkli olunmur. Yəni ki, yoxum da olunmur. O üç uşaqla bir arı 5 nəfər ailədə ibarət. Yəni ki, imkanım yoxdur ki, mən nəsə eləyə bilim. Yoxdur, yəni ki, xeyirxalq insanlardan çox xahiş edirəm ki, mənə kömək eləsinlər ki, ki, ailəmi, uşağımı sağ altımda, yəni ki, həyatda heç nə istəmir, bir dənə tək onu istəyirəm ki, mən ailəm, ya uşaqlarım sağlam olsun. Sağlam. Sizə xahiş edirəm, kömək edin bizə. Mən özüm xəstəyəm, işləyə bilməm, yoldaşım işləyə bilmir. Bir dənə uşağım var, gözündə çəpli var, uşaqları məktəbə getmir. Xahiş edirəm, bizə kömək edin, xeyirxalq insanlar. Mən xəstə olanda yoldaşım çəkli, videomu da çəkli. Sizdən xahiş edirəm, bizə kömək edin. Allah razı olsun. Yəni ki, bu edir də, nə bilməyək. Çünki çox çətin vəziyyətdir. Yəni ki, çox xahiş edirəm sizdən, artıq dərəcədə. Çünki mənə köməkdir. Çünki Azərbaycan, bir azərbaycanlı vətəndaş kimi mən sizdən müraciət edirəm. Gördüyünüz kimi üçdə uşağımız var. Bu xəstədir, gözündə çəkliyi gəlir. Bu işlə uşaq gərək məktəbə getməlidir, gedə bilmir. İmkanımız yoxdur, heç bir olaraq imkan çatmır. Gözüm xəstəyəm, südür kan var, epilepsiyadır. Başımda da genişlənmə gedir, mayalanma da genişlənmə gedir baş mənimdə. Başım ağrılıyor. Ürəyim gedir, hara gəldisə ürəyim gedər, yıxılaram, hara olmuram, heç özüm də bilmərəm. Anam xəstədir, məktəbə getmək istəyirəm, anama kömək edir. Anama kömək. Burada 3 dənə uşağım, yəni ki, o bunun gözlərində problem var. Yəni ki, görə bilərsiniz, baxa bilərsiniz. O çəpli və bu çəpli bu gözünə elə bir görmə qabiliyyətini elə bir azdır də, yəni ki, elə çox görmür. Yəni ki, həkim elə diaqnoz verir, yəni ki, görmür. Yəni, bu uşaqlarım da gərək məktəbə düşməlidir. İmkanım yoxdur ki, yəni ki, puldur da hər yer, gərək ödüm nəsə paltar alım, ayaqqabı alım, o burada. Yəni ki, imkanım yoxdur mənim. Yəni ki, heç cürəmə eləyə bilmirəm. Bu da elə gərək əməliyyat olmaq. Yəni ki, malicə olsun ki, mən bir kursa güclə balan eləm. Bir kursa elə 250-300 manat götürür. Yəni ki, mən o pulu mən gətirə bilmirəm. Yəni ki, mən fəaliyyətçilik eləyirdim 10-15 manatla günü. Yəni ki, dolandırırdıq da bir tərindi, necə də olsa. Amma indi çıxa bilmək, 2 aydır başdı, 1 ay neçə gün, 2 aydır çıxa bilmək. Yəni ki, nəzarət altında qalım, ürək gedir öz-özünə.
harda olur, yıxılır. Yəni ki, çıxa bilmirəm. İşə də gedə bilmirəm. Çox çətindir başı vəziyyət. Bu da elə gözlərinə, yəni ki, müalicə olmalıdır. Müalicə təsir eləməsə gərək əməliyyat olmalıdır. Ona da pul lazımdır. Mən tapa bilmirəm. Yəni ki, imkanım yoxdur heç cürə. Nə evim var, nə o biri. Heç nəyim yoxdur. Yəni ki, kirədə qalım, kirə pulu da verə bilmirəm. Çox çətindir vəziyyət.